İmam Hüseyin aleyhisselam gəlir deyən Əbəl Fəzlin başı üstündə. Deyir Əbəl Fəz, iki qol bir gözü verdin gələ ta ki ələsin. Bu ticarətlə su alsın biri görməyib ələsin. Əbəl Fəz daha su istəmir heç kim qana dönsün beləsin. Dur gedək xeymələrə qızlarım öldürdü özün. Təllin üstə gözü yaşlı yığışıblar balalar. Zeynəbin pak ətəyindən yapışıblar balalar. Əbəl Fəz suyu neylirlər, sənin eşqindən ətəşdən alışıblar balalar. Dur gedək xeymələrə, qızlarım öldür diyorsun. Göyün ulduzların nurun ala bilməz sənsiz. Gündə aləmlərə nurun sala bilməz sənsiz. Əbəl Fəz sən bilirsən kürü qəyyəm qala bilməz sənsiz. Dur gedək xeymələrə, qızlarım öldür diyorsun. Gözünü at mənə bir söz de utandırma məni. Yusifim, Həzrəti Yaqub kimi yandırma məni. Nəhri əlqəmdə gözü yaşlı dolandırma məni, dur gedək.